9 gün önce. Çok soyuq idi. Şah da canımıza işlədi. Elə üşüdük ki, hələ də isinə bilmirik. Arzularımız tank altında qalacaqdı o gecə. Amma xəyallarımızı xilas eləmək üçün özünü o tankın altına atanlar tapıldı. Uşaq kimi ağladı və bir gecədə böyüdük. Hər kəs vətəndaş ola bilər. Şəhid olmaq hər kəsə qismət olmur. Siz bizim üçün ölsəz də, bizim üçün siz ölməmsiniz.